Ruhum bedenimde eziyet çeker. Dilimde sözlere çevrilir ahı. Günahkar canımda, menden habersiz. Qəfəs içindədir ruhum, ilahi. Günahkar canımda günahsız ruhum, nədəndir həmişə göylərə baxıb. Məni niyə qoymur rahat yaşayım? Məni niyə qoymur rahat yaşayım? Məndə özgələr tək adamam axı. Məndə özgələr tək adamam axı. Mənim də canımda həsrət, sevgi, qəm. Bu ocaq qayğısı, bu ev, bu uşaq. Qorxuram ruhuma qoşulub gedəm. Qorxuram ruhuma qoşulub gedəm. Gedəm göy üzündə təmizlənəm mən. Niyə buraxmırsan günahkar canım? De niyə qorxursan təmizliyindən? De niyə qorxursan təmizliyindən? Niyə adamların hər üzü belə? Bu dünya özündən qaçır. Günah içindədir yer üzü belə. Günah içindədir yer üzü belə. Ey ruhum, yaşama günah içində. Onsuz da bilirsən bu baş, əl nədir? Ey məni öldürmək istəyən adam, ruhum göy üzündə, canım əldədir. Ruhum bədənimdə əziyyət çəkir. Dilimdə sözlərə çevrilir ahı. Günahkar canımda məndən xəbərsiz qəfəs içindədir. Qəfəs içindədir.